Amerika Birleşmiş Ştatlarının İraq və Suriyadakı bazalarına 2023-cü il oktyabrın 17-sindən etibarən edilən hücumların sayı 130-a çatıb. Bu barədə Pentagonun sözcüsü Patrick Ryder məlumat verib. Bildirib ki, hücumların böyük bir hissəsi ölkənin Suriyadakı məntəqələrinə edilib. Bu aviya zərbələrin 53-ü İraqdakı, 77-si Suriyadakı hərbi bazalarımıza endirilib, deyə mətbuat katibi əlavə edib. Sözcü onu da qeyd edib ki, Yəməndə fəaliyyət göstərən Husilərin Qırmızı dənizdə gəmilərə etdiyi hücumların sayı 2023-cü il noyabrın 19-undan 27-sinə olan dövr ərzində kifayət qədər artıb.